Mediapost günün icmalını təqdim edir. Bugün Ermənistanla aparılan sülh danışıqlarının yekunlaşması həm bizə lazımdır, həm daha çox Ermənistana lazımdır. Bu fikirləri Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev, Müdafiə Nazirliyinin komando hərbi hissələrinin birinə döyüş bayrağının təqdim olunması mərasimində çıxışı zamanı səsləndirib. Bu sülh anlaşması beynəlxalq hüququn norma və prinsiplər əsasında imzalanmalıdır. Bu sülh anlaşmasında post-müharibə reallıqları nəzərə alınmalıdır. Bu təbiidir. Biz qalib gəlmişik, biz qan tökmüşük, şəhidlər vermişik. Biz öz torpağımızda müharibə aparmışıq. Bugün öz torpağımızda yaşayırıq və yaşayacağıq deyə dövlətimizin başçısı vurğulayıb. Bu il iyunun 1-nə Azərbaycanda vaxtı keçmiş kreditlərin məbləği 490,1 milyon manat təşkil edib. Bu, mayın 1-i ilə müqayisədə 17,2% azdır. Ölkədə problemli kreditlərin məbləği ilin əvvəlinə nisbətən 17,4%, son 1 ildə isə 27,3% azalıb. Bu il mayın sonuna vaxtı keçmiş kreditlərin ümumi kredit portfelində xüsusi çəkisi 2,3% təşkil edib. Bu nisbət aprelin sonuna 2,8%, ötən ilin sonuna 2,9%, ötən ilin aprelin sonuna isə 3,6% olub. Rusiya istəməzdi ki, Amerika Birləşmiş Ştatlarının təqsiri ilə yeni start müqaviləsi ləğv olunsun. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov deyib. Silahlara nəzarət sahəsində Amerika Birləşmiş Ştatları ilə mümkün gələcək razılaşmalar paralel bir tərəfli məhdudiyyətlər şəklində çərçivəyə salına bilər. Ola bilər ki, Birləşmiş Ştatlar startdan çıxmaq üçün bəzi addımlar atsın. Belarusa verilən nüvə yükləri ilə bağlı məlumatların açıqlanmasından söhbət gedə bilməz deyə o əlavə edib.